Koreya Beynəlxalq Əməkdaşlıq Agentliyinin maliyyə dəstəyi ilə Azərbaycanda kəhriz su sistemlərinin bərpası vasitəsilə məcburi köçkünlərin məskunlaşdığı ərazilərdə kənd yerlərinin kompleks inkişafı layihəsi çərçivəsində Gəncə və 7 rayonda 40-a yaxın kəhrizin bərpası nəzərdə tutulur. Bu məqsədlə Beynəlxalq Miqrasiya Təşkilatının Azərbaycandakı nümayəndəliyi Azərbaycan Dövlət Aqrar Universitetinin rəsmiləri ilə görüş keçirib. Toplantıda kəhriz sistemləri haqqında məlumatların toplanması, tədqiqatların aparılması, kəhrizlər haqqında məlumatların, bilik və təcrübələrin mübadiləsi üçün unikal ixtisaslaşmış kəhriz tədqiqat və informasiya mərkəzinin yaradılması məsələləri müzakirə olunub. Tərəfdaşlıq çərçivəsində ADAO-nun müəllimlərinin kəhriz mühəndisliyi üzrə təlimçi kurslarında iştirak edəcəyi və Beynəlxalq Miqrasiya Təşkilatı ilə birgə tədris planının hazırlanaraq müvafiq mütəxəssislərin hazırlanmasında istifadə ediləcəyi diqqətə çatdırılıb. Azərbaycanda kəhriz su sistemlərinin bərpası vasitəsilə məcburi köçkünlərin məskunlaşdığı ərazilərdə kənd yerlərinin kompleks inkişafı layihəsi çərçivəsində Beynəlxalq Miqrasiya Təşkilatının Azərbaycandakı nümayəndəliyi və ADAO arasında kəhriz tədqiqat və informasiya mərkəzinin yaradılması, eləcə də kəhriz mühəndisliyi kurslarının tədrisinə dair tərəfdaşlıq sazişi imzalanıb. 14-cü əsrdə Gəncə şəhəri Bağlar diyarı adlanırdı və şəhərə 32 kəhriz məxsus idi. Bu kəhrizlər ayrı-ayrı mülkədarlar tərəfindən hazırlanıb, tikilib, qurulub, cəmaatın istifadəsinə verilirdi. Lakin sonralar Sovet hökuməti gələndən sonra, qurulandan sonra Azərbaycanda məqsədli şəkildə kəhrizləri bu mülkədarların, yerlərin əlindən alma məqsədi ilə bu kəhrizlərin tamamilə məhv eləmişdilər. Biz hazırda Azərbaycanın seçilmiş regionlarında 40 kəhrizin bərpasını nəzərdə tutan bir layihəni həyata keçiririk. Biz kəhriz sistemləri və onun bərpası üzrə biliklərin, təcrübənin və bu işlə məşğul olan kankan peşəsinin gələcək nəsillərə ötürülməsinə çalışırıq. Bu məqsədlə Azərbaycan Dövlət Aqrar Universiteti ilə əməkdaşlıq edəcəyimiz üçün məmnunam. Qeyd edim ki, Gəncə şəhərində 400 illik yaşı olan qədim kəhrizin bərpası Gəncəlilər üçün çox vacib olacaqdır.